2015-2016-cı tədris ilinin yay imtihan sessiyasının nəticələrinə görə Əlaçı və Həmkarlar İttifaqı fəalı olan ali məktəb tələbələrinə adlı təqaüdün verilməsi və beynəlxalq səviyyəli tədbirlərdə qalib gəlmiş bir qrupun mükafatlandırılması mərasimi baş tutub. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının kiçik zalında Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin adlı təqaüdlərinin və 2015-ci ildə beynəlxalq tədbirlərdə uğur qazanan bir qrup tələbəyə Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin fəxri fərman və pul mükafatlarının təqdim edilmə mərasimi keçirilib. Mərasimdə çıxış edən Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Millət Vəkili Səttar Mehbalıyev bildirib ki, rəhbərlik etdiyi qurum bundan sonra da fərqlənən tələbələri qiymətləndirəcək. Eyni zamanda gənclərin sağlam ruhla bərabər sağlam bədənə sahib olmalarını təbliğ etmək üçün idman yarışları da davam etdiriləcək. 1995-ci ildən başlayaraq hər il Təhsil İşçiləri Azad Həmkarlar İttifaqları Respublika Komitəsinin ailə təhsil müəssisələrində əlaçı oxuyanlar, həmkar işində fəal olanların demək təhsil işçilərinin adlı təqaüdü verilir. Bu günə qədər demək bu günü də əlavə etsək 1968 nəfərə bu adlı təqaüd verilir və bu gün də ondan əlavə beynəlxalq elm idman yarışlarında demək yüksək nəticələr göstərmiş 22 nəfəri də bu gün onlara həm pul mükafatları, həm də demək Təhsil İşçiləri Azad Həmkarlar İttifaqları Respublika Komitəsinin fəxri diplomlarını verəcək. Və bizim əsas məqsədimiz ondan ibarətdir ki, gənclərimizin asudə vaxtın səmərəli keçirilməsi üçün həmkarlar təşkilatının bütün imkan və imkanlarından istifadə edib, onların demək asudə vaxtlarını kitabxanalarda, idman yarışlarında, şahmat, dama yarışları keçiririk və çalışırıq ki, Azərbaycan gəncləri sağlam ruhda böyüsün. Qeyd edək ki, Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin adlı təqaüdü 1995-ci ildə təsis edilib. Təqaüd qış və yay imtahan sessiyalarının nəticələrinə görə əla və yaxşı qiymətlərlə oxuyan Həmkarlar İttifaqı fəalı olan tələbələrə verilir. Tədbirin sonunda ümumilikdə fərqlənən 87 tələbəyə mükafatlar təqdim olunub. Kübra Bayramova, Tofiq Abdullah, Cəlil Rəcəbli, Səs TV.